Salyanlı gənc 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə maraqlı bir aksiya keçirib. Rayon Mənzil Təmir Tikinti İstehsalat Birliyində çalışan qadınları bu bayram münasibətilə görək necə təbrik ediblər. Hər qadının səhər tezdən yır yığış, təmizlik, piş-düş qayğıları başdan aşır. Evinin, ailəsinin nizamı bir yana, o başdan bütün küçələrin təmizliyinə baxmaq, dünəndən bu sabaha yollara, səkilərə atılan, tökülənləri süpürüb təmizləmək heç də asan iş deyil. Çünki hər səhər bu təmizliyi yüzlər üçün, minlər üçün görənlərin zəhməti ölçüyə gəlməzdi. Təmizlikdə rahatlıq da tapırsan, elə yol kənarındaca təmiz yerdə qoyulan oturacaqda biraz dincəlməyin nəyi pistir ki? Həmişəki kimi səhər tezdən hər kəs öz sahəsinə yollandı. Süpürgəçilər iş başına, gənclər də onları təbrikə. Əvvəl təəccüb dolu çaşqınlıqları olsa da sonradan üzləri güldü. Hətta gözlənilməz güldən, hədiyədən kövrəlib bir uzə verməyənlər də oldu. Bayramınız mübarək. Çox sağ olun. Allah canlarına can sağlığı versin. Çox minnətdaram. Gözləmirdik belə bir şey. Çox sağ olsunlar. Var olun, Allah sizdən razı olsun. Heç belə gün görməmişdik. Yəni yadınızdan çıxıb getmişdir. Yada saldı, sağ olun, var olun. Allah sizdən razı olsun. Gənclər bu təşəbbüsə qoşulmaqla əslində qadının hər bir sahədə gərəkli olduğu fikirlərini dəstəkləmiş oldular. Qadın qadındır. Bizə layla çalan da, qayğımıza qalan da, elə küçə süpürəndə. Bayram isə bütün qadınlarındır. Bayramımız mübarək. Bəli.